Kartoşka, soğan, bu cərgəyədəki meyvə tərəvəz vurmaq olar. Bu polkanı, uzun polkanı. Yəni buranı yuxarı qaldırıb, onu aşağı vurub yekəltmək olacaq buranı. Bu cür xaladenikdir. Da dondurucudur. 400 litrdir, böyüyündəndir. Kasa, tərəzisi var, vaniki də var. Yəni içərinin vaniki də var. Ancaq bu qədər yeri verilir, xaladenik, nə görürsünüz hamısı içində. Bircə bu yerdən başqa. Burada telefon təmiridir. Bir də serikopiyadır. Bax, bura qədər, bu araya qədər. Bu aradan bunun hamısı verilir. Yəni hazır biznes kimi verilir. Kim istəsə gəlib ayın birindən arendasını verib işlədə bilər. Sadəcə əldə maya olmadığı üçün bu cür qənaətə gəlmiş ki, verək. İnşallah əlində mayası olan malın vurub işlətsin. Allah xeyrin versin kim istəsə.